Salam, kimya biologiya müəllimi Şirin Məmmədova. Bugün biz maddələrin müxtəlif elektrik keçiriciliyinə malik olmalarının səbəblərini araşdıracağıq. Yəqin çoxlarınız bilirsiniz ki, su elektriki yaxşı keçirir. Bəs bunun səbəbi nədir? Görəsən, hər növ su bu cür elektrik keçiriciliyinə malikdirmi? Və ümumiyyətlə, maddələrin müxtəlif elektrik keçiriciliyi nədən asılıdır? Bütün bu suallara cavab tapmaq üçün gəlin bir təcrübəni izləyək. Distillə edilmiş suya və quru xörək duzuna elektrik mənbəyinə qoşulmuş xüsusi cihazın elektrodlarını salaq. Elektrik qövsünə qoşulmuş lampanın yanmadığı görsənir. Deməli, saf su və quru xörək duzu elektrik cərəyanını keçirmir. Daha sonra duzu suya qarışdıraq və elektrodları duzlu suya salaq. Bu zaman lampa yanır. Məlum olur ki, içərisində hər hansı duz həll edilmiş su elektrik cərəyanını keçirir. Eyni qayda ilə şəkər, glukoza və spirt məhlulları ilə təcrübə aparılır və onların elektrik cərəyanını keçirmədiyi aşkarlanır. Beləliklə, maddələr elektrik cərəyanını keçirib-keçirmədiyinə görə iki qrupa bölünür. Suda məhlulları elektrik cərəyanını keçirən maddələrə elektrolitlər deyilir. Bunlara suda həll olan duzlar, qələvilər, silikat turşusundan başqa bütün qeyri-üzvü turşular, qarışqa və sirkə turşuları aiddir. Suda məhlulları elektrik cərəyanını keçirməyən maddələrə qeyri-elektrolitlər deyilir. Bunlara spirtlər, karbohidratlar, suda həll olmayan duzlar və əsaslar, oksigen, hidrogen, azot, fosfor, yod, azon və s. kimi maddələr aid edilir. Kimyəvi rabitə ilə tanış olduqda məlum olmuşdur ki, maddələrin xassələri onların quruluşundan, atomlar arasında yaranan rabitənin növündən asılıdır. Gəlin, xörək duzu misalında biz elektrik keçiriciliyinin səbəbini aşkarlayaq. Bildiyimiz kimi, natrium xloriddə ion rabitəsi mövcuddur. Onun kristal qəfəsində müsbət yüklənmiş natrium və mənfi yüklənmiş xlor ionları vardır. Su molekullarında isə polyar kovalent rabitə olduğundan o polyar molekul dipol hesab olunur. Yəni, suyun bir qütbü müsbət, digəri isə mənfi yüklənmişdir. Bu səbəbdən natrium xlorid suda həll olarkən su molekulları öz mənfi qütbləri ilə müsbət natrium ionuna, müsbət tərəfləri ilə isə mənfi xlor ionuna cəzb olunur. Nəticədə duzun ionları arasında rabitələr zəifləyir və kristal qəfəs dağılır. Daxilində polyar rabitəli maddələr suda həll edildikdə su molekullarının təsirindən rabitənin xarakteri dəyişərək ion rabitəsinə çevrilir. Daha sonra, baxdığımız misaldakı kimi, hissəciklər kristal qəfəsdən ayrılıb, ionlar əmələ gətirir. Elektrolitlər əridildikdə kristal qəfəsdəki hissəciklərin rəqsi hərəkəti güclənir, onlar arasındakı rabitə zəifləyir və kristal qəfəsin dağılması baş verir. Qeyri-elektrolitlərin ionlara parçalanmamasının səbəbi odur ki, onların molekulunda ion və kovalent polar rabitələr yoxdur. Elektrolitlərin suda həll edildikdə və əridildikdə ionlara ayrılması prosesinə elektrolitik dissosiasiya deyilir. Beləliklə, aydın olur ki, elektrolitlərin elektrik keçiriciliyi onların məhlullarında və ərintilərində ionların olmasıdır. Elektrolitik dissosiasiya nəzəriyyəsini ilk dəfə 1887-ci ildə İsveç alimi Svante Arrhenius izah etmişdir. Daha sonra bu nəzəriyyə Rus alimləri Kablukov və Kistikovski tərəfindən inkişaf etdirilmişdir. Elektrolitik dissosiasiya nəzəriyyəsinin əsas məqamları bunlardır. 1. Suda həll edildikdə və ya əridildikdə elektrolitlər müsbət və mənfi ionlara parçalanır, dissosiasiya edir. Su molekulları kristal qəfəsdəki ionlara cəzb olunaraq onlara birləşir və qəfəsdən ayırır. Özünə bir neçə su molekulları birləşdirilmiş ionlar hidratlaşmış ionlar adlanır. Dissosiasiya tənliklərinin qısa olması üçün su molekulları tənlikdə yazılmır. Maddələr suda həll olunarkən bəzi hallarda qızma, bəzi hallarda soyuma baş verir.
Bəs bu hansı səbəblərdən baş verir? Dissosiasiya zamanı kristal qəfəsin dağılması enerji tələb edir, yəni proses endotermikdir. Lakin yaranmış ionlar hidratlaşanda enerji ayrılır, yəni hidratlaşma ekzotermikdir. Beləliklə, əgər ionlar hidratlaşarkən ayrılan enerji kristal qəfəsin dağılmasına sərf olunan enerjidən çoxdursa, məhlulun qızması, əks halda isə soyuma baş verəcəkdir. Bildiyimiz kimi də istiliyin ayrılması və ya udulması kimyəvi hadisənin əlamətlərindəndir. Həll olma zamanı kristal qəfəsin dağılması və yaranmış ionların məhlulda paylanması fiziki proses, ionların su molekullarını birləşdirməsi, hidratlaşması kimyəvi proses sayılır. Məhz buna görə Mendeleyev həll olmanı fiziki kimyəvi proses adlandırmışdır. Qeyd edək ki, ionların xassələri neytral atomların xassələrindən və hidratlaşmış ionların xassələri hidratlaşmamış ionların xassələrindən fərqlənir. Məsələn, mis 2 müsbət ionu SO4 2 mənfi ionu kimi sərbəst olduqda rəngsizdir. Lakin hidratlaşmış vəziyyətdə mis 2 müsbət ionu mavi rəngdədir. Bəzi duzların və qələvləri suda həll etdikdən sonra buxarlandırdıqda onların tərkibində birləşmiş su molekullarından bir neçəsi qalır. Bu cür alınmış yeni kristallara kristal hidrat deyilir və onun tərkibindəki su isə kristallaşma suyu adlanır. Məsələn, suda həll edilmiş ağ rəngli mis 2 sulfat duzunun məhlulu buxarlandırdıqda göy rəngli mis kuparosu, göy daş alınır. Kuprum SO4 vurulsun 5 su molekulu. Kristalları qızdırdıqda onların tərkibindəki su molekulları yenidən ayrılır. İonlarla atomların fərqinə gəldikdə isə, məsələn, xlor atomu bir elektron alaraq mənfi yüklü iona çevrilir və onun xarici elektron təbəqəsi 3s2-3p5 şəklindən 3s2-3p6 şəklini alır. Əgər xlor atomu neytral halda çox aktiv olub oksidləşdirici xassələr göstərirsə, xlor mənfi ionu xarici elektron təbəqəsini tamamlamış olur və kimyəvi qeyri-aktivdir. Neytral xlor atomları zəhərli xlor qazı yaratdığı halda, xlor ionları xörək duzunun tərkibində isə həyat üçün təhlükəli deyil. 2. Məhluldan və ya rəntidən elektrik cərəyanı keçirdikdə, müsbət və mənfi yüklü ionlar cərəyan mənbəyinin qütblərinə, katod və anoda doğru istiqamətlənir. Müsbət yüklü ionlar kationlar, mənfi yüklü ionlar isə anionlar adlanır. Məhluldakı müsbət yüklərlə mənfi yüklərin sayı bərabər olduğundan elektrolit məhlulları neytral olur. 3. Dissosiasiya prosesi dönər prosesdir. Molekulların ionlara parçalanması ilə yanaşı, ionların yenidən birləşməsi də baş verir. Buna görə dissosiasiya tənliklərində iki tərəfli ox işarəsi qoyulur. Beləliklə, bugün biz elektrolitik dissosiasiya nəzəriyyəsi ilə tanış olduq. Sağ olun, diqqətinizə görə təşəkkür edirəm.